Meşhur olurmuş. Dediğine göre cəmi 5 oğurluq epizod olub. Lakin sadaladığı zaman biraz çox çıxdı. 65 nömrəli marşruttan götürmüşəm. Birdən cib telefonu götürmüşəm. 250 manat pul bir götürmüşəm. Sonunda 500 manat götürmüşəm. 211-də söz üçün 50 manat pul bir götürmüşəm. 93-də 60 manat pul bir götürmüşəm. Neyse fakt oldu 5 TL. Çok oldu 5. Sumqayıt şəhər sakini Rasim Misirov ofisinin mağazalardan doğruluq edib. Əldə olunan pullar əyləncəyə xərclənib. Yeyib içməyi və dəniz kənarında gəzməyi xoşlanan Rasim poeziyaya meyilli olduğunu gizlətmədi. Qalmaz bir həsrətin, görünməz uca. Çünki bu həsrətin yarındayam mən. Dözülməz ürəklər, qırılan qəlblər bir də bu sevgidən xəbər verəcək. Səni ürəyimdə saxlayacağam mənim gözəl avtor şahsimi. İstintaq şöbəsində hələlik 9 oğurluq epizodu ilə bağlı araşdırma aparılır.